بسم الله الرحمن الرحيم والحمد لله رب العالمين وصلى الله على سيدنا ونبينا محمد وآله الطيبين الطاهرين ولعن الدائم على أعدائه مجمعين من الأولين والآخرين من يا رب العالمين أما بعد رب اشرح صدْري ويسر لأمري وحل الأقدة من لساني يفقه قولي صدق الله العلي العظيم اللهم صل على محمد وآل محمد السلام على الحسين وعلى علي بن الحسين وعلى اولاد الحسين وعلى اصحاب الحسين عزيزي بيزي izleyenler sizlerin her birini Allah'ın selamıyla selamlıyoruz السلام عليكم ورحمة الله وبركاته Allah'ın salamı, rəhməti, bərəkəti dünyanın hər bir yerində yaşayan İmam Hüseyn aşiqilərinin, İmam Hüseyn əzadarlarının üzərinə olsun. Allah Tebarək və Teala vətənimizdə yaşayan Əhləbeyt aşiqilərini, Seyyidü'şüheda İmamül Hüseyn (aleyhissalam)un da əzadarlarını yerin güyün amanında və pənahında saxlasın. Və Muhərrəm ayındayıq, artıq Məhərrəm ayının 4-cü günündəyik. Allah təbbarək və təala bu ayı Əhləbeytin qəmli qüssəli ayıdır, matəm ayıdır. Bizləri də bu ayı qəmli qüssəli, matəm saxlayan Əhləbeyt dostlarından qərar versin. Bugünkü mövzumuzda ağlamaq haqqında danışacağıq. Ümumiyyətlə ağlamağın Quran-ı Kərimdə faydaları hədislərdə və alimlərimizin açıqlamalarında ağlamaq mövzusu ilə danışacağıq və növbəti söhbətlərimizdə isə yenə də İmam Hüseyn əleyhissəlamə ağlamağın vacibliyi və İmam Hüseyn əleyhissəlamə niyə ağlayırıq ümumiyyətlə ağlamağımızın səbəbi nədir? O haqda növbəti günlərdə o haqda sizə məlumat verəcəyik inşallah. İlk öncə Qurani Kərimdən Ağlamaq haqqında ayələri zikr eləyək. Görək Allah Taala Quran-ı Kərimdə ağlamaqla bağlı nə deyir. Ayəyə başlamamışdandan öncə peyğəmbərimizin bir hədisini siz əzizlərə çatdırmaq istəyirəm. Peyğəmbərimiz hədisdə buyurur və peyğəmbərimizin ümumi hədisinin məğzi budur ki, peyğəmbərimizdən nəql olunur ki, "Əl-buka'u əlamatul insaniyyə." Ağlamaq insanlıq əlamətidir. Yəni bir insan ki ağlamır və bir insan ki ümumiyyətlə ağlamağı qadağan eləyir və bir insan ki ümumiyyətlə ağlamağa yanlış baxır peyğəmbərimizin dediyinə görə o insanlıq əlamətindən çıxmışdır. El buka u əlamət əlamətul insaniyyə ağlamaq insanlıq əlamətidir. Qalpsınır, insanın rəhmi gəlir və insan ağlayır. Yəni ağlamayan insan olmaz. İndi isə ayəni zikr eləyək. Allah təbərək və təala Quran-ı Kərimdə buyurur ki: "Ağlamaq möminlərin əlamətlərindəndir." Yəni möminlərin sifətlərindən biri də onların ağlar gözlü olmalarıdır. Necə ki Allah təbərək və təala Quran-ı Kərimdə buyurur ki: "Və izə səmiəu məunzila ilər-rasul." Yəni ki, onlar möminlər Peyğəmbərə nazil olanı eşidirlər Allah tərəfindən. Yəni peyğəmbər onlara bir ayə oxuduqda elə ki onu eşidirlər. Təraəyunuhum tafiizu minəd-dəməi. Ey peyğəmbər, sən görərsən ki, onların gözlərindən yaş axır. Allahın ayəsini eşidən zaman onların gözlərindən yaş axdığını görərsən. Mimma ərafu minəl-haq. Haqdan bildikləri şeyi eşitdikdə Allah Tebarak ve Teala möminlərin ağlamağını, möminlərin gözyaşlarını Quran-ı Kərimdə bizlərə zikr edərək tərif eləyir ki, peyğəmbər o möminləri ki, görərsən, bizim ayələrimizi eşitdikdə gözlərindən yaş axır. Deməli Allah Tebarak ve Teala ağlamağı Quran-ı Kərimdə möminlərin sifətlərindən qərar vermişdi. Sonra Ağlamaq insanı Quran-ı Kərimdə Allah buyurur, ağlamaq insanı günahlardan çəkindirir. Əgər insan çoxlu ağlayarsa, o insan çoxlu da günahlardan çəkinər. Necə ki Allah Taala Tövbə surəsinin 82-ci ayəsində buyurur: "Əuzu billahi minəş-şeytanir-rəcim. Fəliyhəkū qəlīlan və liybkū kasīran." Allah buyuruqi: "Az gülün və çoxlu ağlayın." Niya cezaen bima kanu yaksibun. Ceza ərəb dilində əvəz deməkdir. Elədiyiniz günahların əvəzinə az gülün, çox ağlayın. Ayənin özünün də bir qərinəsi, ayənin özünün də bir əlaməti var ki, Allah buyurur ki, ağlayın, valyabku ağlayın. Niya Cəzâən bimâ kânû yaksibûn qazandığınız günahlara görə. Yəni o o günahların əvəzinə ağlayın. O günahların əvəzinə ağladıqda nə olur? Əgər faydası olmasaydı, Allah deməzdi o günahların əvəzinə ağlayın. Həqiqətən ağlamaq Allah yanında yaxşı bir işdir və günahları gözünün qavağına gətirib ağlamaq günahları yuyub aparar. Necə ki başqa bir Ayədə də Allah Tebarək və Teala buyurur ki: "İnəl hasenatı yuzhibnə sayyiat." Həqiqətən sizin yaxşı aməlləriniz pis aməllərinizi yuyub aparar. Eləcə də günahları yuyub aparan aməllərdən də biri o günahlar üçün oturub ağlamaqdır. Və İmam Zeynalabdin əleyhissalamın Səhivə İsəddiyə kitabında Əbu Həmzətə Sumali, Somaliyə dediyi duada İmam Zeynalabdin (aleyhisselam) sanki bu ayəni o duası ilə təfsir edir. Az gülün çox ağlayın günahlarınıza görə ayəsini. Və İmam Zeynalabdin (aleyhisselam) buyurur ki: "Fə mali la abki". Mən ya ağlamayım ki. "Abki", mən ağlıyıram li xurud-i nəfsî. Canımın çıxacağı günə görə ağlıyıram. Allah canımı aldığı günə ağlıyıram ki, onda mənim halım necə olacaqdı? Burda İmam Zeynalabdin əleyhissalam bu sözləri əslində özünə demir. İmam Zeynalabdin əleyhissalam bu sözləri bizə deyir ki, ağlayın canınızdan ruhunuz çıxacağı günə ki, onda sizin halınız nə olacaqdı? Sonra İmam buyurur: "Va ebki lizulmati qabri. Qəbrin o qaranlıq gecəsinə ağlayıram. Məni aparıb ilkin gün o qəbrə qoyduqları zaman mənim halım necə olacaqdı? Və mən ağlamayım, kim ağlasın?" Ebki liziki lahti Qəbrin daralacağına, qəbrin sıxıntısına ağlıyıram. Abkili suali munkerin va nakirin fi qabri. Qəbrdə nəkir və münkerin gəlib edəcəyi suala ağlıyıram ki, verdikləri suala görəsən cavab verə biləcəmmimi? Sonra İmam buru ki Abkili khurud li khurudi xurud, min qabri uryanan zalilan ağlıyıram o günə ki Qəbirdən məni çıxardacaqlar üryən halda, paltarsız, zəlilən, zəlil halda çıxardacaqlar qiyamət günü. Hamilən səqli ala zəhri çürəyimdəki ağır günahları daşıyan halda məni çıxardacaqlar. Yəni iman burada bizə bunu işarə edir ki, bu əməllərə görə ağlayın. Allah ona görə Quran-Kərimdə deyir ki, günahlarınıza görə ağlayın. Sonra Allah Tebarək və Teala Qaf surasının 29-cu ayəsində buyurur ki: "Fəmə bəqət əleyhiməs-səməu vəl-ərs. Musanın qəbrindən bir dəstə insanlar öldülər. Nə onlara göz ağladı, nə onlara yer ağladı. Və məkanu munzərin." Heç onlara belə çönüf baxılmadı belə, heç onlara nəzər salınmadı belə. Biz bu ayədən nə görürük? Biz bu ayədən görürük ki, Yer göy ağlayır, amma kimə? Hörməti olana, ehtiramı olana. Hörməti və ehtiramı Allah yanında olmayana yer göy ağlamır. Onlar öldü, onlara nə yer ağladı, onlara nə göy ağladı? Allah Qurani-Kərimdə deyir: "Və mätən umun zərin." Heç onlara çünöv belə nəzər salınmadı. Amma bir mömin dünyasını dəhşətə ayənin əksi bunu deyir. Amma bir mömin dünyasını dəyişərsə, amma bir Əhlibeyt dostu dünyasını dəyişərsə, ona göy ağlayar, ona yer ağlayar. Biz bu haqlarda danışmışıq inşallah. Bu ayənin təfsirində, Duxan surəsinin 29-cu ayəsini təfsirində göyünlə yerin möminə 40 gün ağladığı haqqında hədislər demişik biz əvvəlki söhbətlərimizdə. Hətta digər məzhəbin də alimləri öz təfsir kitablarında Duhan surəsinin 29-cu ayəsini təfsirində gətirib ki, yergöy möminə 40 gün ağlayır, amma onlara ağlamır. Deməli öləm insana ehtramı, hörməti olan insana Allah buyurur ki, ağlamaq lazımdır. Niyə ona hörmət əlaməti olaraq, ona təzim əlaməti olaraq ağlamaq lazımdır? Sonra Allah Tebarək və Taala Quran-ı Kərimdə Hasrət əlaməti olaraq ağlama haqqında buyurur ki: "Vatawalla anhum Yaqub o oğlanlarından üz çevirdi. Va qala ya asafa ala Yusuf va dedi ey vah Yusif, Yusuf la asafa ala Yusuf. Wabtayaz aynahu min al-huzni fa huwa kazim." Allah buyurdu o gözləri ağardı Yaqubun. Gözünün qarası getdi. Yəni Həzrət Yaqub Allah buyurur ki, kör oldu. Nədən? Minel huzni, hüzündən. Hüzün. Bu ay bizim hüzün ayımızdır. Bəziləri ki, təbliğat aparırlar ki, hüzünlənmək lazım deyil. Hüzün ehtiyac yoxdur. İmam Hüseyn cənnətdədir. Allah buyurur ki, Yaqubun gözləri kör oldu minel huzni, hüzündən. Məsləhət olsaydı, hüzün qadağan olunmuş bir şey olsaydı, elə Allah Tebarək və Teala Həzrət Yaquba deyərdi ki, Hüzün eləməcinlər hüzün olmaz. Hüzündən Yaqubun gözləri kör oldu. Fahva kəzim, qəzim, o gəzbini boğan çox səbrli idi. Yaqub əleyhissalamın Yusifi yer üzündə idi, dünyada idi, dünyasını dəyişməmişdi. Yaqub əleyhissalam onun həsrətindən ağladı, gözləri kör oldu. Amma İmam Hüseyn əleyhissalam və onun əshabı, əhləbeyti hamısı dünyasını çox acınacaqlı şəkildə dəyişdilər. Ona görə də bizim Yaqub əleyhissalamın Yusufə saxladığı hüzündən də daha çox hüzün İmam Hüseyn əleyhissalamə saxlamağımız lazımdır. Sonra Allah Tebarək və Teala Qurani-Kərimdə ağlamağın insanın huşusunu artırmağı haqqında buyurubdur ki, ağlamaq insanda huşunu artırır. Huşu nə deməkdir? Allah'a boyun əyməkliyini Allahın qarşısında təvazukarlığını, hörmətini, Allahda Allaha olan qorxusunu, Allaha olan təslimçiliyini artırır ağlamaq. Huşu yani o deməkdir. Necə ki Allah Tebarək və Teala İsra surəsinin 109-cu ayəsində buru ki: Bismillahir-rahmanir-rahim ve yakhurun lil-azkan. Onlar üz saqqallarını, çənələrini yerə qoyarlar. Yerə salallar. Əz yəxiru xarn sözündəndir. Xar eləyəllər çənələrini saqqallarını, yəni saqqallarını, üzlərini yerə qoyarlar. Yerə salallar. Dalənla buyurur ki Allah: "Yabkun" ağlıya ağlayan halda, ağlayaraq üzlərini Allahın üzurunda yerə qoyarlar. Səcdədə ağlayırlar. Allah buyurur ki: "Və yziduhum xuşuə". Onların bu ağlamaqları, üzlərini, saqqallarını yerə qoyub ağlamaqları onlardakı huşunu artırar. Allah qorxusunu artırar, Allaha boyun əyməklərini artırar, Allah yanında hörmətlərini artırar. Yəni ağlamağın insan həyatındakı faydalarını bir neçə ayə ilə zikr elədik. İndi isə bir neçə hədislərlə inşallah söhbətimizə davam eləyək. Görəsən bir insan dünyasını dəyişəndə ona ağlamaq olarmı? Hələ İmam Hüseynə (ə.s.)-a gələcəyik. Hələ İmam Hüseynə (ə.s.)-a gələnə kimi ümumiyyətlə gəlin baxaq görək Quran-ı Kərimdə istədik ki, onu çatdıraq ki, gəlin baxaq görək Quran-ı Kərimdə Allah ümumiyyətlə ağlamaq haqqında nə deyir və gəlin baxaq görək ümumiyyətlə dünyasını dəyişmiş insana peyğəmbərimiz hər hansısa bir istər peyğəmbərin qohumlarından olsun, istər hər hansısa bir mömin olsun, dünyasını dəyişəndə peyğəmbərimiz o haqqda nə deyir? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurdu ki, meytun La bawa ki ale, əgər bir kəs ölərsə, ona ağlayan olmazsa, la izazalahu, həmin insana hörmətsizlik etmiş olarlar, ona hörmət etməmiş olarlar. Deməli hədisdən başa düşürük ki, Peyğəmbərimiz buyurur ki, əgər dünyasını dəyişən insan hörmət sahibidsə də, dünyasını dəyişən insan möməndisə də, gəlik ona ağlasınlar. Rasulullahın sözüdür bu. Ona ağlamaq, ona və onun yaxınlarına hörmət əlamətidir. Sonra Peyğəmbərimiz başqa bir hədisdə buyurur ki: "Vaelə misli Cəfər, fəltəbkil bəvaki." Hz. Əl-Əli (s.ə)nin qardaşı Cəfər ət-Teyyar, Teyyar da ki ləqəbidir. Şəhid olduqda dünyasını dəyişdikdə Peyğəmbərimiz buyurdu ki: "Gərək Cəfər kimi ağlayanlar Cəfər kimsinə ağlasın." Rasulullah ağlamağı təəlim eləyir. Buyurdu ki, peyğəmbərimiz: "Ağlayın, o meyt ki dünyasını dəyişir, ona ağlamasaz peyğəmbərimiz buyurur ki, hörmətsizlik edirsiniz ona. Əgər ki möməndisə." Nəticə ki, ayədə də bəyə oxuduq ki, Firon Musa peyğəmbərin qəlbindən ölənlərə yer göy ağlamadı. Çünki onların hörməti yox idi Allah yanında. Ona görə yer göy onlara ağlamadı. Amma Allahın yanında hörməti olanlara göy də ağlayar, yer də ağlayar. Və peyğəmbərimiz də buyur ki, siz də ağlayın. Kimə? Cəfər kimisənə gəl yağlayanlar ağlasın. Həzrət Əl-Ələyəlsəlamın qardaşı Peyğəmbərimiz sallallahu əleyhi və alihi bilmirdi ki, Həzrəti Cəfər tayyar cənnətə gedəcəkdi. Özdə hədisində Peyğəmbərimiz buyurur ki, Allah ona 2 dənə qanad verdi. Ona görə tayyar ləqəbini dedi Peyğəmbər. Tayyar uçan deməkdir. Allah ona 2 qanad verdi. Və hə hər 2 qanadı ilə cənnətdə uçur. Cənnətdə uçan bir insan üçün yarasu Allah. Niyə deyirsən ki, ağlayın? Peyğəmbərimiz nəyə görə deyir ki, "Wa ala misli Ja'far feltabkil bawaki." Cəfər, cəfər kimi lərinə ağlayanlar cəri ağlasın. Rasulullah bizə buyurur ki, ağlayın. Ağlamaq insanlıq əlamətidir. O kəslər ki, yanında dünyasını dəyişənə ağlamırlar. O kəslər ki, peyğəmbərin ailəsinin Müsibətlərinə ağlamırlar. O kəslər ki, peyğəmbər ailəsinin şəhidlərinə göz yaşı axıtmırlar, onlar insanlıq əlamətindən uzaqdılar. Cəfər kimisinə peyğəmbərimiz deyir, ağlayanlar ağlasın. Sonra peyğəmbərimiz sallallahu alayhi ve ali Uhud döyüşündə baxdı ki, hərə öz ölüsünə ağlayır, amma Hz. Həmziyə ağlayan yoxdur. Peyğəmbərimiz sallallahu alayhi ve ali və xanım Fatime Zehra salamullah alayha Hazrat Hamzanın başının üstünə gəldilər, özləri ağladılar və Peyğəmbərimiz buyurdu ki: "Valakinna Hamzata la baqa l-yawm". Bu günləri Əmim Həmziyə ağlayan yoxdur. Gərək Əmim Həmziyə ağlıyasınız. Gərək Həmzə kimisinə ağlayanlar ağlasın", dedi Peyğəmbərimiz və Mədinənin qadınları yığıldılar, gəldilər. Xanım Fatime Zəhra salamullah əleyhədə onların içində idi və Hazrat Həmziyə hüzün və əzâ səxlatlar və ağladılar. Sonra biz nəyə görə İmam Hüseyn əleyhissalamə hər il Məhərrəm ayında ağlayırıq? Faydası və onun hikməti nədir? Niyə imamlarımız bizə təəkkidlə ağlamaq haqqında hədislər buyurublar? Niyə imam ağlamağın mükafatının böyük olması haqqında hədislər buyurub? Bunun bir neçə dənə fəlsəfəsi və bir neçə dənə hikməti var. Birincisi budur ki, birinci budur ki, hədisləri də zikr elədik ki, dünyasını dəyişmiş insana ağlamaq ona hörmət əlamətidir. Ona ehtiramdır, ona tənzimdir. Hətta sirovil bir mömin olsa da belə. O da qala o kəs Allah dostu ola, övlüya ola, o da qala o kəs İmam Hüseyn ola. İmam Hüseyn əleyhissələma ağlamaq niyə ağlayırıq desə sual versəz, deyərik ki, İmam Hüseyn əleyhissələma hörmət əlaməti olaraq ağlayırıq. Ona təzim eləmək üçün ağlayırıq. Onun ailəsinə hörmət əlaməti olaraq ağlayırıq, Əhlibeytə hörmət əlaməti olaraq ağlayırıq. İmamlar ona görə təəkkidlə buyurublar ki, İmam Hüseyn əleyhissəlamə ağlamağı, çünki İmam Hüseyn əleyhissəlamə əzə saxlamaq, İmam Hüseyn əleyhissəlamə əzadarlıq eləmək, Əhlibeyt məzhəbini qorumaqdır. 1400 ildə Əhlibeyt məsəhəbi İmam Şeyxinin mərasimlərlə qorunubdu. Çünki əsrlər boyu İmam Şeyxinin (əleyhissalam) matəmini unudturmağa, ona qarşı çıxaraq onu e, yalanlamağa çalışıblar. İstəyiblər ki, İmam Şeyxinin (əleyhissalam) əzadarlığını unudtursunlar. Bəziləri "Cənnətdə də niyə ağlısınız?" deyərək, bəziləri "Bu günlər mübarək gündür" deyərək Aşura günü hədislərini qondararaq istiflər ki bunu unutdursunlar, amma İmam ona görə təəkidlə buyurub ki, İmam Hüseynə ağlayın, əzadarlıq saxlayın, çünki bu mənsəbi qoruyur. İmam Hüseynə (ə.s.) ağlamaq əsrlərdir Əhlibeyt məktəbini və onların mualifini qorumuşdu. Ona görə də imamlarımız İmam Hüseynə (ə.s.) ağlamağa təəkidli şəkildə buyurmuşdurlar. Necə ki, İmam Sadiq (ə.s.) buyurur ki, "Ənə til kal məzalis əhabbuhā" Mən sevirəm o məclisləri. İmam Sadiq əleyhissalam buyurur: Hansı məclisləri? Mən sevirəm Hüseynə qurulmuş məclisləri. Niyə? Ta əhyu amrano. Çünki o məclisdə bizim işlərimiz dirilir. Həmin məclislərdə bizim işlərimizi dirildin. İmam Seyyid əleyhissalamın məclisində təkcənə oturub ağlamaq deyil o hikmət. Orda Əhli Beytin həm müsibəti yad olunur, həm orada Əhli Beytin məarifəsi zikr olunur. Müminlərə orada əhkam çatdırılır, əqidə çatdırılır. Ona görə İmam Sadiq əleyhissalam buyurur ki, mən sevirəm o məclisləri. Ki hansı ki yer üzündə kimlər ki İmam Hüseynə məclis qururlar, Allah onların vücudlarını salamat eləsin. Və bu davam etməlidir. İmam Hüseynin məclisləri qorunmalıdır. İmam Hüseyn əleyhissalamın məclisi kiçik şəkildə də olsa, hər kəs öz evində ailəsi ilə də olsa, o məclislər keçirilməlidir. O məclislər qorunub saxlanılmalıdır. O məclislərin qorunması üçün nə qədər alimlər şəhid olduqlar, nə qədər insanlar dünyasını dəyişiblər onun uğrunda. Bu günləri bizim ata-babalarımız da o mərasimləri qoruyub saxlayıblar. Bu günləri bizim də borcumuzdur, bizim də vəzifəmizdir o məclisləri qoruyub saxlayaq. Bu günləri indi pandemiya səbəbindən o məclisləri kütləvi şəkildə keçitmək olmasa da, amma gənə də Dədiyim kimi hər kəs öz ailəsi ilə evində də olsa belə o məclisləri qoruyub saxlamalıdır. Sonra İmam Hüseyn əleyhissalamın məclislərini qurmaq icmatlarından biri imamlar ona görə təkid ediblər ki, o məclislər qurulsun. Ta'biətul Müslimindir. Ta'biətul Müslimin nə deməkdir? Müslümanları bir yerə cəmləməkdir. İmamlarımız təəkkidlə buyurublar ki, insanlar bir yerə cəm olsa, siz e, özünüz də fikir versəz görərsiniz ki, milyonlarla insan, məsələ, Allah Taala tezliklə Ərbəin ziyarətini bizlərə qismət eləsin. Məsələ, Ərbəində olanlar, Kərbəlada olanlar da bilirlər ki, 30 milyon, 40 milyon insan hamısı İmam Seyyid bayrağının altında birləşməyə gəlirlər. Yəni bu Məsələlər o qədər böyükdür ki, bunun bir çox hikmətlərini biz dərk edə bilmirik və bizim ağlımızın gücü çatmaz o mərasimlərin hikmətini dərk eləməyə çoxsunu. Bizim zikr elədiklərimiz bizim ağlımızın idrakımızın balaca bir anladığı şəkildədir. Siz təsəvvürcə yatırın ki, 40 milyon insan, 50 milyon insan Kərbəlada İmam Seyyid'in bayrağının altında həmin mərasimlərdə birləşirlər, irqindən, millətindən asılı olmayaraq Dünyadakı bütün Hüseyn sevənlər həmin gün hamısı eyni bədən, eyni ruh olurlar. Ona görə imamlar deyiblər ki, bu məclisləri qoruyun, saxlayın. Ona görə imamlar təkid ediblər ki, bu mərasimləri saxlayın. Hətta bir günləri elə bir həddə gəldi çıxdı ki, İmam Cəfər Sadiq əleyhissəlamın dövründə idi. Səf eləmirəmsə Harun ər-Rəşid lənətullahi əleyhi idi. Abbasi xəlifəsi Möqtəsim idi, Möqtəsim Möhtəsim İmam Səyin alayısının ziyarətini qadağan elədi. Niyə Möhtəsim qadağan elədi? Çünki Möhtəsim bilirdi ki, əgər o İmam Səyinin ziyarətinin Ərbəin günü, Aşura günü minlərlə, milyonlarla insanın gəlməsinə Möhtəsimin paxıllığı tuturdu. Süncüm mötəssim xəlifə olmasına baxmayaraq istədiyi anda obodda insanı bir yerə cəmləyə bilmirdi. Amma İmam Hüseyn əleyhissəlamın Aşura günü, İmam Hüseyn əleyhissəlamın Ərbəin günü milyonlarla insan ayağı yalın Kərbəlayə axırdı. Mötəssim bundan paxıllandı və qərar verdi ki, Kərbəla ziyarətinə gələnləri qoymayın. Və qoymamaq üçün bir bəhanə elədi mötəssim. Dedi ki, kimlər ki ziyarətə getmək istəyir, gərək biləyindən əlini versin, kəsilsin əli sonra getsin. Bu hadisəni gəldilər İmam Cəfər Sadiq əleyhissəlam'a danışdılar. İmam Sadiq əleyhissəlam dedilər: "Ağa nə edəcək?" İmam Sadiq əleyhissəlam dedi ki: "Əllərinizi də versəz belə gedin əlinizi kəssinlər, amma İmam Hüseyn əleyhissəlamın ziyarətinə gedin, İmam Hüseynin mərasiminə gedin." dedi İmam Sadiq əleyhissəlam. İnsanlar gəldilər, əllərini qoydular kötoyə, əllərini kəsdilər. Növbəti dəfə gələndə obsəllərini qoydular, kəsdilər. Ax ah, bir insan gəldi ki, iki əlləri də yox idi artıq. Dedilər, "Sən annaları yoxdindir. Nəniyə ayağını qaldırdı, qoydu?" dedi. "Kəsən ayağımı da. Növbəti dəfə gələcəm, obsə ayağımı da kəsin. Ondan sonra dizimi də kəsin, amma mən sürünə-sürünə Ağam Əbū Abdullāh İmamül Hüseynəleyhəssalamın ziyarətinə gedib o mərasimdə iştirak eləyəcəm." Görün nə qədər önəmli idi bu. Gör İmam Sadiqəleyhəssalam nə qədər qətiyyətlə dayandı ki, İmam Seyin mərasimlərini boş qoymaq olmaz. İmam Seyin ziyarətini boş qoymaq olmaz. Əllər kəsilməlidirsə kəsilsin, ayaqlar mı kəsilməlidir kəsilsin, amma o mərasim davam eləməlidir. İmam Cəfər Sadiq alayhissalam dedi: "Allah bizi də o mərasimi davam elətdirənlərdən qərar versin. Allah bizi bu yolda süslüklükdən uzaq eləsin. Allah bizi bu yolda bir anda olsun qəflətdən uzaq eləsin. Allah o ruhda yaşamğı bizlərə nəsib eləsin. O ruhun əlimizdən getməsini Allah imkan verməsin inşallah." İmam Hüseynə (ə.s.) məclisinə cəmlənmək İmam Hüseynin bayrağının altında milyonlarla insanın cəm olmasına görə idi ki, imamlar təəkkidlə buyurdular ki, o məclislərdə iştirak eləyin. Sonra İmam Hüseynə (ə.s.) məclisinə gəlib iştirak eləməyimiz onlarla həmrəng olduğumuzu, Əhləbeytlə, Həzrət Peyğəmbərimizlə, xanım Fatimə Zəhra (ə.s.)-la, möminlərin anası, Həzrət Əliyyəl-Mürtəza (ə.s.)-nın İmam Hasan'a, İmam Hasan'a, xanım Zeynəb salamullahı अलैhi ay ilə həmrəng olmaqdır, onların dərdinə şərik olmaqdır, o məclisdə gəlib iştirak eləmək. Onların gözü o məclisə gələnlərdədir. Onlar baxırlar kim onların balasının məclisinə gəlir. Necə ki hədisdə imamlarımız buyurub ki, "Vəlləziynə yefrahuna bi fərahina." Möminlər o kəsldirlər ki, bizim şiyyələrimiz, bizi sevənlər, Ali Muhammədi sevənlər Peyğəmbər xanadonunu sevənlər o kəslərdir ki, bizim fərəhimizlə, bizim sevincimizlə sevinirlər və yahzanun li huznina, bizim hüznümüzlə, bizim müsibətimizlə kədərlənirlər. Bu gün o məclisə gəlib iştirak eləmək Peyğəmbər alə Peyğəmbərə başsağlığı verməkdir. İndi bu gün zamanımızın imamı İmam Zaman aləyhissalamə başsağlığı verməkdir ki, ağa biz də bu gün sizin o dərdinizə şərikik. Biz də bu günləri o müsibətə İmam Səyin əleyhissəlamın cihadına, İmam Səyin əleyhissəlamın hərəcatına dəstək olanlardan və tərif edənlərdənik. Sənə ay elənlərdənik. Hamçının İmam Səyin əleyhissəlamın mərasiminə gəlib, İmam dediyi kimi bizim hüznümüzlə hüznlənənlər, mabəddət ayəsinə amal eləməkdir ora gəlib o mənzilistə məvəddət ayəsini Allahın huzurunda göstərməkdir ki Allah mən sənin ayənə təslim olub bura gəlmişəm. Necə ki Allah təbarək və təala Şura surəsinin 23-cü ayəsində buyurur ki: Bismillahir-rahmanir-rahim. Auzu billahi minash-şeytanir-racim. Qul la es'alukum alayhi ajra ey peyğəmbər ümmətinə denən ki Mən onlardan heç bir əcr mükafat istəmirəm. Allah mesaj verir peyğəmbərə ki, sən ümmətinə de, "Ki mən Allah onlardan heç nə istəmirəm. Sən öz adınla istə onlardan ey peyğəmbər, qul. La as'alukum alayhi azra. Mən peyğəmbərim inin əvəzində sizdən heç bir mükafat istəmirəm" de ilə onlara. Bəs nə istəyirsən, ya Rasulullah? Allah buyurdu peyğəmbərə deyilən ki, "İlləl məvaddə təfil qurbə." Denən ey peyğəmbər, sənin əhli beyitinə Sənin əqrabanə o qanı sənə bağlı olan o əhli beytinə məvəddət istəyirəm. Sevgim, ölkəm sevgisi istəyirəm denən. Bu gün İmam Sənə Əleyhəssalamın məclislərinə gəlib iştirak eləmək əhli beyt məvəddət ayəsinin tələbinə əsaslandı. Allah buyurub ki, onlara məvəddət eləyin. Bu gün o məclisdə gəlib iştirak eləmək onu göstərməkdir ki, Allahım, mən Əhləbeytə məvəddət göstərənlərdənəm. Mən onları sevənlərdənəm. Allah kədərli günlərində kədərliyim, sevinçli günlərində sevincliyim. İmam Əli (əleyhissalam) buyurdu ki, möminlər bizim sevincimizlə sevinirlər, hüzünümüzlə hüzünlənirlər və yebzuluna əmvaləhum və анфусахум фіна. Onlar canlarını da, mallarını da bizim yolumuzda ehsan eləyirlər. Allah Tebarək və Taala İmam Hüseyn yolunda ehsan edənlərin ehsanını ali dərəcədə qəbul etəsin. Görün indi İmam Əli əleyhissalam İmam Hüseyn əleyhissalamın yolunda ehsan edənlərə nə deyir? İmam buyurur ki, onlar canlarını da bizə ehsan edirlər, mallarını da bizə ehsan edirlər. Əhləbeyt yolunda xərcləyirlər, İmam Hüseyn mərasimində xərcləyirlər, Əhləbeytin dininin yayılması üçün pul xərcləyirlər. İmam buyurur ki, Ulayka minna onlar bizdəndilər. Çox gözəl bir hədisdir. Peyğəmbərimiz buyurdu ki: "Huseynun minni və ana min Huseyn". Huseyn məndəndir, mən Huseynəndənəm dedi peyğəmbərimiz. İmam Əli (ə.s.) də buyurdu ki, o kəslər ki, canlarını, mallarını bizim yolumuzda ehsan etməyə, xərcləməyə imtina etmirlər, ulayka minna, onlar bizdəndirlər və ileyna və onların dünyadan qayıdıb gəldikləri yer bizim yanımız olacaqdır. Onlar dünyadan bizim yanımıza qayıdacaqlar. Onların qayıdacaqları yer Əhlibeytin şəfaəətli, Əhlibeytin yanı olacaqdır. İnşallah mən bir dənə də hədisi zikr edim və söhbətimizi tamam eləyək. Bu telefonda bir hədis yazmışdım. İnşallah istəyirəm onu da sizin xidmətinizə çatdıram. xoş o cəstlərin halına. xoş o cəstlərin halına və inşallah çox gözəl bir hədisdir. Allah Taala bu hədisdə olan sifətləri bizim də halımıza şamil eləsin. İnşallah mən hədisi oxuyum. Oxumamışdan qabaq onu sizə deyim ki, insanın ən çətin anlarından biri, əzizlər, insanın ölüm anıdır. İnsan Həqiqətən də Allah da şahiddir ki, insanın ən dəhşətli məqamlarından biri insanın ölüm anıdır. O anda, o anda insan arzu eləyər ki, kaş ki o anın dəhşətindən amanda qalaydı. Amma həm də olsun Allaha ki, Allah təbərək və təala bizə o bir gözəlliyi bəxş eləyib, Əhlibeyti sevməyimizlə və Əhlibeytin müsibətinə ağlamağımızla, Əhlibeytin müsibətinə ağlayanlar sevinsinlər. Əhl-əbeytə yas saxlayanlar sevinsinlər və görsünlər, görün görün onlar üçün nə cür gözəllik var. Görün onlar üçün nə cür İmam hədisdə söz deyir. Hədis gəlir İmam Cəfər Sadiq əleyhissalamdan. İmam Cəfər Sadiq əleyhissalam öz səhabələrindən olan dəqiqdursa hadisi gətirir Musma ibn Abdulmalik. Hadis gəlir Musma ibn Abdulmalikdən Enabi Abdullah alayhissalam. İmam hadis İmam Sadiqdən gəlir. Musma ibn Abdulmalik deyir ki, qala li İmam Cəfər Sadiq alayhissalam mənə dedi. Efama mə tazkur ma suni abihi? Yəni ma suni bil Hüseyn. İmam Hüseynin başına gərilən şeyləri xatırlısanmı? Ey Abdülməlik oğlu Müsmə. Qultu na'am. Dedim, bəli ey mənim ağam, İmam Hüseynin başına gələn müsibəti xatırlayıram. Qala İmam dedi, "Fatazəu İmamı cəza eləyisənmi? İmamın başına gələnləri xatırlayıb özünü müsibətə qərq eləyisənmi?" Qultu ey vallahi. Dedim, bəli. Andola Allah'a eləyirəm ey mənim ağam. Xatırlayanda İmam Hüseyn əleyhissəlamı özümü müsibətə qərq eləyirəm. Wa sta'bala li zalika. Gözümdən yaş axır. Hətta yara ehli asara zalika alayya famtana min at'ame. Hətta o qədər ağlayıram ki, evimdə aləm də məni görür. O qədər ağlayıram ki, yemək də yə bilmirəm ağa, İmam Hüseynin müsibətini xatırlayanda. Vala İmam Sadiq (a.s.) ona dedi: "Rahim Allahu dam'ataka ey Musma ibn Abdul-Malik, Allah sənin o gözündən axan göz yaşlarına rəhm eləsin." Amma innaka min allazina yu'adduna min ahli'l-zəza'i lana bil-cinan ki sən həqiqatan biz ehlibeytə müsibət saxlayanlardansan. Əgər bu halət səndə varsa, bil ki sən biz ehlibeytə müsibət saxlayanlardansan. Bizim fərəhimizlə fərəhlənən, qəm-qüssəli qəm-qüssəli günümüzdə qəm-qüssəli olansan. Sonra İmam buyurdu. Həmin Musmə ibn Abdulmalıcə. Əsas hədisin maraqlı yeri buradır. İmam buyurdu ki: "Əmə bilgilən ey Musmə ibn Abdulmalıc, innaka satara indamud mutika huzura abailaka." Sən öləndə zaman ey Musmə ibn Abdulmalıc Sən öləndə zaman mənim atalarımı yanında hazır olduğunu görəcəksən. Elhamdülillah. Allah təbərək və təala bizi İmam Hüseynə yaz saxlayanlardan eləsin. Allah təbərək və təala ölən anımızda İmam Cəfər Sadiq əleyhissalamın dediyi kimi o ağaları başımızın üstündə qərar versin. Atalarım başımın üstünə gələcəkdi. Aybüsmə Əbdülməlik oğlu, atalarım yəni kim? İmam Sadiq'in atası İmam Muhammed Baqir, İmam Muhammed Baqir'in atası İmam Zeynalabdin, İmam Zeynalabdin'in atası İmam Hüseyn Aleyhisselam'ın özü. İmam Hüseyn'den sonra İmam Hasan Aleyhisselam, İmam Hasan'ın ataları İmam Ali Aleyhisselam, anası xanım Zehra Sallallahu Aleyha ve cəddələri atalarının ən başında duran Hz. Peyğəmbərimiz gələcəkdi sənin başın üstünə ey Müsmə ibn Abdulməlik. İmam Hüseynə qəm-qüssə saxlayıb gözündən yaş axıdanlar, ölən zaman bilsinlər ki, bəlkə də biz özümüz özümüzün gözümüzdən axan yaşın qədrini bilmirik, amma bilin ki, Əhləbeyt o yaşların qədrini bilir. Əhləbeyt İmam Hüseyn yolunda tökülən yaşların qədrini bilir. Allah İmam Hüseyn yolunda tökülən yaşların qədrini bilir. Yer üzündə nə qədər brilyant varsa, qızıl varsa, ləlcəvəhirat varsa, inanın Allaha. Əgər onları gətirib tərəzinin bir gözünə qoysalar, Həzrəti İmam Hüseynə (ə.s)in müsibəti uğrunda bir damla gözündən düşən yaşı bir insanın tərəzinin opsi tərəfinə qoysalar, bilin ki, o Allahın yanında ondan ağır gələr. Necə ki bir hədisdə İmam buyurur ki, kim İmam Hüseynin müsibətinə ağlayarsa Onun gözündən düşən bir damla yağş əgər cəhənnəmə düşərsə, Allah onunla bütün cəhənnəm odunu söndürər. Atalarım gələcək başının üstünə həmin adamın ey Müsmə ibn Əbdülməlik halədalına baxın hədisin. Va Və vasiyyətuhum malakul maut. Mənə atalarım gəlib ölüm mələyinə vəsiyyət eləyəcəklər. Bika sənin haqqında. Ölüm mələyi canı alanda insan üçün ən çətin andır, dəhşətdir əndolə Allahə onu yaşamasaq təsəvvür edə bilmərik amma oxuduqlarımızdan bir balaca anlayırıq ki çox dəhşətdir. Hətta imamlar belə o anı xatırlayanda rəngləri saralıbdı. Sənə sənə səni ölüm mələyinə tapşıracaqlar ey Müslimə ibn Əbdülməlik. Və mə yulakunə kebih minəlbəşarətə əfzal. Sənə bəşərat verəcəklər o mələklər. Sənin dilin on sənin dilinə bəşəratı onların dilindən bəşərat gələcək sənə. Ey Əbdülməlik deyəcəklər qorxma. Lə, lə təhzan və lə xəf. O məyiti basdıranda deyir, ki, ey falan kəs oğlu falan kəs, lə xəf və lə təhzan. Yanına kim mələk gələcək, qorxma, hüzündənmə məqul fi cavabehuma onların cavabında denən Allah mənim rəbbimdir ta təallu demirəm. Wala malakul maut araku alayka wa ashadu rahmatan laka min al-ummish shafika ala waldiha. İmam Sadiqə (ə.s.) buyuruq ki, ölüm mələyi, ölüm mələyi sənə, sənə ey Abdul Müsmə İbn Əbdülməlik. Ölüm mələyi sənə o qədər mehriban, sənə o qədər şiddətli rəhmət göstərəcək ki, şəfqətli ananın öz balasına göstərdiyi şəfqətdən daha şiddətli. O ana kimi nə tər balasına şəfqət göstərər, ana kimi nə tər balasını əzizliyərsə, ölüm mələyi gəlib sənə ondan da şiddətli bir məhəbbət bəxş edəcəkdi. Çünki onun başının üstündə atalarım duracaqdı deyir İmam Sadiq əleyhə salam. Allahı and verirəm izzəti cəlalına, Allah bizi bu ayda əzadar olanlardan qərar versin. Allahı and verirəm izzəti cəlalına, Allah bu ayda İmam Hüseyn əleyhə salamın əzadarlığını hörmət eləməyi və onu ətrafımızdakılara, qonşularımıza, qohumlarımıza çatdırmaqı, bu müsibət zamanında şənlikdən uzaq olmağı onlara tövsiyə eləməyi tapşırmağı Allah bu oynumuza Fərz qoyub da çatdırmaqı bizlərə nəsib eləsin. Bu ayda Allah matəm saxlayır. Allah yeri göyü ağlatdı. Yer göy altı ay qan rəngində oldu. İnşallah o dəlilləri danışmışıq və gənədə bir təkrar olsun deyə inşallah danışacağıq Allahın izni ilə. Allah matəm saxladığı ayda sevinmək olmaz. Allah Matəm İmam Hüseynə əzaz saxlatdığı hayda Allah matəm saxlayır dedikdə Allah Taala matəm saxlayıb qəmə qüssəyə qarğı olmur. Allah varlıq aləmində İmam Hüseyn əleyhissəlamə əzaz saxladır. Bunun və bunun dəlilləri və hədisləri var. İnşallah danışarıq. Mən inşallah bir dənə də bir mərsiyədən bir kuplet, söz var. Onu siz əzizlərin nəzərinə çatdırım. Əmən mərsiyə deyən deyiləm. Sadəcə mən də istəyirəm ki, İmam Hüseynin yolunda bir kiçik də olsa bir təbərrüq eləyəm. Xanım Zeynəbın dilindən mərsiyə ondan ibarətdir ki, İmam Hüseyn əleyhissalamın adını xarici qoydular. Dedilər, bunlar İslam müsəlman deyillər, müsəlman İslam'a qarşı çıxan bir dəstəldilər və Kərbəlada o ağanı və əshabını qətl elədikdən sonra başlarını niziyə taxıb Kufə küçələrində gəzdirdidilər və cemaat da quşqururdu qıraqdan xaricilərdir, bunlar xaricilərdir. Çox əzab, çox əziyyət peyğəmbər ailəsinin başını, heç bir peyğəmbərin ailəsinin başını, heç bir peyğəmbərin əhlibeytinin başını dünyada belə bir müsibət gəlməyibdi ki, sən risalət evinin sakinlərinə xarici dilən əqidəsiz, dinsiz, etiqadlarında illərlə bütbərəs və burdar olan insanlara müsəlman deyən Bani Ümeyyən əslinə, Peyğəmbər ailəsinə isə, Nübəvvət evinə isə sən xarici denən və bu xanım Zeynəbın qəlbini çox qırdı. Xanım Zeynəb salamullahı alayhə İmam Seyin kəsik başına hörmətsizlik elədiklərini gördükdə, xarici xarici qışqırdığını gördükdə, xanım Zeynəb salamullahı alayhə orada buyurdu ki: Şərm edin, çufullar. Şərmədən çuvalələr xarici Quran oxumaz. Şərmədən, yəni utanan. Şərmədən çuvalələr xarici Quran oxumaz. Sizdə din yoxdur məyər, xarici Quran oxumaz. Mərtəniniz yoxdur sizin, ay kafirlər. O cida üstəki baş nurdu eynin başıdır. O nizəyə taxdığınız ki baş var cida yəni o nizə. O cida üstəki baş nurdu eynin başıdır. İki nurdan birinin başıdır. O nizəyə taxdığınız nurudu eyn, yəni Həsənlə Hüseyn iki nurdur. O iki nurdan birinin başını taxıvsınız o nizəyə. Hüccətullahdır, İmam-us-Səqəleynin başıdır. Başı deildən kəsilən, peçəz kəs Hüseynin başıdır. Sizdə din yoxdur məyər, xarici Quran oxumaz. Onu ziya taxdığınızs Hüccətullahdır, Allahın hüccətidir, İmam-us-Səqəleynin başıdır. Cinlərin və insanların imamı olan İmam Hüseynin başıdır. Sizdə din yoxdur məyər, xarici Qur'an oxumaz. Ay din sizlər, xarici də Qur'an oxuyur. Görmürsüz o Nizədə Kəf surəsini oxuyurdu İmam Hüseyn əleyhissalam. Allah təbarək və təala'nın ad verəm izzəti cəlalına. Allahım, İmam Hüseyn əleyhissalamın hörmətinə günahlarımızı bağışla. Allahım, İmam Hüseyn əleyhissalamın hörmətinə ata-analarımızın günahını bağışla. Allahım, İmam Hüseyn əleyhissalamın hörmətinə Onun şəhid olan əshabının hörmətinə, dünyasını dəyişmiş atalarımızın, analarımızın günahını bağışla, ruhlarını şad elə. Allah səni and verlik İmam Hüseyn əleyhissəlamın hörmətinə, İmam Hüseyn əleyhissəlamın əzadarlığını keçitməyə bizlərə güc və qüdrət nəsib elə. Allahım İmam Hüseyn əleyhissəlamın əzadarlığını keçitmək üçün bizlərə o ruhu, o tövfiqi nəsib elə. Allahım İmam Zaman əleyhissəlamın qəlbini bizdən razı sal. Allahım bizi İmam Hüseyn Aleyhisselam'dan nə bu dünyada, nə də axirətdə ayırı salma. Allahım İmam Sadiq Aleyhisselam dediyi kimi bizi İmam Hüseyn Aleyhisselamın hörmətinə, dünyamızı dəyişəndə, o sətin anımızda, o can boğazımızdan çıxanda, Allahım imamları başımızın üstündə hazır elə, ölüm mələyinə bizi də tapşırdığı xəstəliklərdən qərar ver. بحق محمد وآله وبحق الصلاة والصلوات على محمد وآل محمد والسلام عليكم ورحمة الله وبركاته